Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Komandar İbrahimov vəfat edib. Bir az xəbər verir ki, 65 yaşlı müğənninin uzun müddətdir səhhətində problem var imiş. Bu haqda onun həmkarları məlumat yayıb qeyd edək ki, Komandar İbrahimov 2018-ci ildə oğlu Elbrusu itirmişdi, Allah rəhmət eləsin.